filel açmaq istəyir. Bu çox unikal bir çıxışı idi. Çünki konkret adlar çəkildi. Mən düşünürdüm ki, müharibədən sonra məmurlar rüşvətxörlük, ərazi zəbt etmək kimi əməllərindən əl çəkəcəklər. Amma mən bunu görmədim. Hər şey öz axarında gedir. Bunu Unikal orğu açıqlamasında millət vəkili Vahid Əhmədov deyib. O bildirib ki, adı çəkilən və digər məmurlar ölkə başçısının bu çıxışından nəticə çıxarmalıdılar. Cənab prezident dediyi kimi, Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. Burada ofis açmaqdan söhbət getmir. Torpaq zəbt etməkdən söhbət gedir. Yəni orada gedib 100 hektarlarla ərazi zəbt etsinlər və özlərinə otellər, müəyyən ticarət obyektləri tiksinlər. Bu da olacaq özbaşınalıq. Orda arxitektura komitəsi işləyir. Evlər, yollar, küçələr necə olmalıdır? Mən ümumiylə təəccüb edirəm ki, cənab prezidentə zəng edib deyirlər ki, Qarabağda regional idarə yaradım. Sərhəd zonasında Kəlbəcər, Laçın və bu kimi yerlərdə ciddi problemlərimiz var. Ondansa deyin ki, əsgərlər üçün kazarma tik və onlar orada yaşasınlar. Bunu deyən yoxdur. Hamısı köhnə amplasındadır. Statun sonu. Millət vəkili cənab prezidentin konkret adlar çəkdiyini və həmin şəxslərin də müəyyən dərs götürməli olduqlarını deyib. Ölkə başçısının onları açıq tənqid etməyə məcbur olduğunu deyən Vahid Əhmədov orada iqtisayinin nəzarətsiz nəyin sə yaratmağın mümkün olmadığını vurğulayıb. Ona görə də xüsusi nümayəndəliklər açılacaq. Necə ki artıq Şuşada xüsusi nümayəndəlik yaradılıb. Ona görə də insanlar ora köçməyə nə qədər yaşayış binaları, sosial obyektlər açılana qədər orada heç kimə nə torpaq verməyə lazım deyil. Nə də ki, nəsə tikməyə icazə vermək lazım deyil, deyə millət vəkili Vahid Əhmədov bildirib.